yaxşılıq edəcək. Bu tamam. Bir sualı sizin üçün qazan sayma olar mı? Çünki əsasda ikinci hissədə çox zəyir. Müdafiədə çox oturdunuz o baxımdan. Hə, bu... Bilindir ki, Qarabağ çox yaxşıdır. Biraz oldu. İkinci time biraz çox soyuq oldu biraz. Bizim futbolcu da biraz oldu. Amma da yaxşıdır. Mələ yaxşıdır. Nazafan Kəpəzəndir. İkisi qurudunuz bulundu. 90'da Qarabağ. Orada biz yediydi inşallah Qarabağ. Yedi Qarabağ. Yani Kəpəz, ehtiyat edirsən Kəpəz oyunu dəyişə bilər. Bilmirəm. O bizim direktor soruşdu orada. Deniz, Qarabağa iki oyun oynamış Qarabağla. Bir oyunu uduz, bu oyunu uduzmadır. İki oyunu uduzmamışsınız. Yani bunun sirri nədir belə deyək? Necə olur Qarabağ qalib gələn bir intələr? Halbuki digər komandalara asanlıqla uldur. Biz o yaxşı komandadır. Bizim komanda yaxşıdır. Legioner az, amma bizim Azərbaycan futbolcu yaxşıdır. Var bu oyunu? Yaxşıdır oyunu. Qarabağa qarşı necə oynamaq lazımdır bilirsiniz, belə deyək, hə? Bəli. Kimlə maçını başda qarşı qarşı yoxsa Braziliyə gedir? Yox, Braziliyə gedirəm. Dostum da Braziliyə var, Bahreyn. Dostum var. Bahreynə gedir. Hə, orada. 5 gün, 6 gün. Sırayət oldu. Hə. Uğurlar. Yaşıca sağ ol.